Azərpoçtun saxta saytı yaradılıb. Vətəndaş bir müddət öncə geyim satışı üçün şəkillərini nömrəsi ilə bərabər onlayn alqı-satqı səhifəsində yerləşdirib. Dünən axşam saatlarında kiber dələduz alıcı qismində Qırğızıstana məxsus saxta nömrə ilə WhatsApp-dan vətəndaşa yazıb. O, məhsulu almaq istədiyini bildirib. Ödənişin həyata keçirilməsi üçün Azərpoçt MMC-nin adına açılan saxta sayta daxil olaraq kart hesabı məlumatlarını daxil etməsini istəyib. Açdım saytı, linkə girəndən sonra gördüm ki, ümumiyyətlə Azərpoçtun saytının birə-bir eynisini hazırlayıblar. Əlavə olaraq bir səhifə hazırlayıblar ki, insanlar ora öz kart məlumatlarını daxil eləsinlər, hansı ki Azərpoçtun öz logosu və s. Bəzi də qrafiklər əlavə ediblər, hansı ki Azərkart kartınızı daxil eləyin, mədaxil sizə daxil olsun və s. Poçtdan həmişə istifadə eləmiş şəxsəm. Bilirəm ki, Azərpoçtun elə bir xidməti yoxdur. Vətəndaş bildirir ki, son zamanlar dostları da tez-tez bu halla qarşılaşır. Azərpoçt MMC-nin aparıcı mütəxəssisi Mehman Balabəyov da vətəndaşlar tərəfindən bu problemlə bağlı müraciətlərin artdığını bildirib. Vətəndaşlara kiber mühitdə maksimum diqqətli olmağı tövsiyə edirik. Qeyd edək ki, real alıcı ödəniş etmək üçün heç bir halda satıcını hər hansı sayta yönləndirmir. Kartın arxasındakı 3 rəqəmli kod və kartın etibarlıq müddəti kimi məlumatları tələb etmir. Mütəxəssis onu da qeyd edib ki, bildirişlərə inanaraq bank məlumatlarını təqdim edən vətəndaşlar dərhal bu barədə müştərisi olduğu banka məlumat verməlidirlər. Həmçinin elektron təhlükəsizlik xidmətinə də müraciət edə bilərlər. Nərmin Mirvalih qızı, Yusif Kərimli, Ramil İbrahimov, Xəzər Xəbər.